Bakıda və Abşeron yarımadasında oktyabrın 4-də hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-21, gündüz 15-28, Bakıda gecə 19-21 dərəcə, gündüz 26-28 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək, havanın temperaturu gecə 15-19, gündüz 28-32 dərəcə isti olacaq.